Salam hörmətli abituriyentlər, hər vaxtınız xeyir olsun. Bizim bugünkü mövzumuz Afrika materikinin iqlimi olacaqdır. Həmçinin Avstraliyanın iqlimini də sizinlə öyrənəcəyik. İlk öncə Afrika materikindən başlasaq, biz bilirik ki, Afrika materikinin həm ekvator, həm də Qrinviç xətti kəsir. Ona görə də Afrika 4 yarımkürədə yerləşir. Və Afrika materiki gördüyümüz kimi ekvatordan həm şimala, həm də cənuba doğru demək olar ki, bərabər hissədə simmetrik formada iqlim qurşaqları yerləşir. Amma şimal hissə daha geniş olduğu üçün şimal hissədə kontinentallıq əlbəttə ki, daha çoxdur. Afrikanın iqliminə təsir göstərən əsas amillərdən biri cərəyanları biz ilk öncə nümunə göstərə bilərik. Biz bilirik ki, burada Kanar soyuq cərəyanı, həmçinin Bengel soyuq cərəyanı, İynəburnu isti cərəyanı, Mozambik isti cərəyanı, Somali soyuq cərəyanı kimi cərəyanlar keçir. Və cərəyanlar bu ərazinin təbii ki, ətraf ərazilərdə quraqlığın, səhraların və yağıntıların az olmasına səbəb olur. Lakin isti cərəyanlar isə əlbəttə ki, sahillərdə yağıntının miqdarını artırır və daha rütubətli iqlim tiplərinin yaranmasına səbəb olur. Həmçinin materikin iqliminə təsir göstərən digər bir amil kimi biz təbii ki, materikin coğrafi mövqeyini nümunə göstərə bilərik. Həmçinin materikin iqliminə təsir göstərən digər amil təbii ki, relyefdir. Burada ən hündür yer biz bilirik ki, Kilimanjaro vulkanıdır. Ona görə də hündürlüyə doğru bu ərazilərdə temperaturun aşağı düşdüyünü və lap yüksək ərazilərində isə 0 dərəcədən aşağı olduğunu müşahidə edə bilərik ki, bu da relyefin əsas göstəricisidir. Bu ərazilərin yağıntılarına, iqliminə təsir göstərən digər amillərdən biri küləklərdir. Xüsusən passat küləkləri materikin şərq hissəsinə çoxlu yağıntı gətirir və Afrikada yağıntının miqdarının artmasına səbəb olur. Biz Afrikanın iqliminə keçid etsək, biz bilirik ki, Afrikada tam mərkəz hissədə bir rəqəmi ilə gördüyümüz kimi göstərilən ekvatorial iqlim qurşağı yayılmışdır. Biz bilirik ki, ekvatorial iqlim qurşağının yayıldığı əsas ərazilərə Qvineya körfəzini, həmçinin Kongo hövzəsini nümunə göstərə bilərik ki, bu ərazilərdə il boyu ekvatorial hava kütlələri hakimdir və havanın da şəraiti il boyu isti və yağıntılı olur. Bu ərazilərdə qalxan hava və yüksək təzyiq, daha doğrusu üzr istəyirəm, alçaq təzyiq özünü göstərir. Ekvatorial iqlimin təbii ki, biz qrafikinə diqqət yetirsək, bir daha sizə göstərirəm. Yağıntılar il boyu bərabər paylanır, gördüyümüz kimi və yağıntıların miqdarı çoxdur, 2500 mm-ə yaxın, yəni 2000-3000 mm əsasən arasında orta yağıntının miqdarı düşür. Gördüyümüz kimi hər ay 200 mm yaxın yağıntı düşüb, il ərzində isə 2000-3000 mm arası yağıntı olur. Havanın temperaturu isə günəşin il boyu bu ərazilərə düşmə bucağı böyük olduğu üçün havanın temperaturu da il boyu yüksəkdir və demək olar ki, dəyişməz olaraq qalır. İkinci bir iqlim, biz burada təbii ki, fikir versək, subekvatorial iqlimdir. Subekvatorial iqlim həm ekvatorial iqlimi şimaldan, həm də cənubdan əhatə eləyir. Şimalda biz Senegal ərazisini, Çad hövzəsini, Efiopiya yaylasını, həmçinin Somali yarımadasını nümunə göstərə bilərik ki, bunlar subekvatorial iqlim qurşağında yerləşir. Və biz bilirik ki, şimal yarımkürəsində yay ayları iyun-iyul avqust ayları olduğu üçün və subekvatorial iqlimə yayda ekvatorial hava kütlələri təsir göstərdiyi üçün şimal subekvatorial iqlim qurşağında yerləşən ərazilərdə iyun-iyul avqust aylarında yağıntıların miqdarı çox olur və yəni yay ayları, iyun-iyul avqust ayları daha rütubətli keçir, suvarmaya ehtiyac olmur. Lakin biz ilk öncə şimal subekvatorial iqlimin diaqramına diqqət yetirək. Gördüyümüz kimi bura yayda ekvatorial hava kütlələrinin təsirinin altında olduğu üçün iyun-iyul avqust ayları, yəni ilin yay aylarında yağıntıların miqdarı çoxdur. Qışda isə tropik hava kütlələri təsir göstərdiyi üçün qış aylarında isə yağıntıların miqdarı əlbəttə ki, azdır. Cənub subekvatorial iqlim zonasında isə əsasən biz Şərqi Afrika yaylasının, həmçinin Zambezi çayına qədər olan əraziləri nümunə göstərə bilərik ki, bu cənub subekvatorial iqlim qurşağında yerləşir. Cənub yarımkürəsinin yay ayları yanvar, fevral, dekabr ayları olduğu üçün bu ərazilərdə yanvar, fevral, dekabr ayları daha yağıntılı olacaq. İyun-iyul avqust ayları isə əlbəttə ki, daha quru olacaqdır. Biz qrafikdən də baxsaq bunu asanlıqla görə bilərik ki, yanvar, fevral, dekabr, noyabr kimi aylarda yağıntının miqdarı çoxdur. Lakin iyun-iyul avqust ayları, yəni cənubun qış aylarında isə bu ərazilərdə yağıntının miqdarı az olacaqdır. Digər bir ərazi isə əlbəttə ki,
Və yağıntıların əsasən düşdüyü ərazi həm ekvatorial zona, həm də Kamerun vulkanının ətrafında olan Debunzi vilayətinə Afrikada ən çox yağıntı düşəcəkdir. Deməli, biz digər bir ərazi iqlim qurşağına keçsək, bu tropik iqlim qurşağıdır. Afrikada ən geniş yayılan iqlim qurşağı tropik iqlim qurşağıdır və əsasən tropikın səhra tipi burada özünü daha çox göstərir. Biz 3 ayına fikir versək, burada Böyük Səhra, Liviya səhrası, Nubiya səhrası, həmçinin cənub hissədə isə Namib səhrası, Kalahari kimi səhrası tropikin kontinental, yəni səhra tipinə düşür və biz burada qrafikə diqqət yetirsək, yağıntıların miqdarı il ərzində çox azdır, 100-150 mm, bəzi hallarda 200 mm-ə qədər yağıntı düşə bilər. Havanın temperaturu da gördüyümüz kimi yay-qış ayları hər ikisində havanın temperaturu əsasən yüksək olur. Tropikin belə deyək, cənub kontinental iqliminə də baxsaq, burada da gördüyümüz kimi yenə də yağıntıların miqdarı il ərzində çox aşağıdır. Tropikin rütubətli iqlim tipinə baxsaq, həm şimal, həm cənub yarımkürəsi üçün baxa bilərik ki, yağıntıların miqdarı əsasən çoxdur və havanın temperaturu il boyu istidir. Həmçinin cənub yarımkürəsində də eyni prosesi biz görə bilərik. Afrikada biz təbii ki, Afrikanın şərq hissələrində, həmçinin Madagaskar adasının demək cənub hissələrində, demək Afrikanın şərq hissələri, həmçinin Madagaskar adasının cənub hissəsində biz tropikin rütubətli iqlim tipini görə bilərik. Buna səbəb fasilat küləkləri, həmçinin təbii ki, burada isti okean cərəyanlarının təsiri materikin şərq hissəsində rütubətli tropik iqlimin yaranmasına səbəb olur. Həmçinin biz keçid edək Afrikanın cənubuna. Afrikanın cənubunda isə təbii ki, subtropik iqlim qurşağı yayılmışdır. Gördüyümüz kimi subtropik iqlim materikin həm şimal, həm də cənub hissələrini əhatə edir. Həm ucqar şimal hissə, həm də ucqar cənub hissədə biz subtropik iqlim qurşağını görə bilərik. İlk öncə şimal hissədən danışsaq, biz bildiyimiz kimi bu ərazidə subtropikin aralıq dəniz iqlim tipi yerləşir. Subtropikin aralıq dəniz iqlim tipində qrafikinə biz diqqət yetirsək, görə bilərik ki, yağıntılar qış aylarında düşür. Yəni şimal yarımkürəsində qış ayları yanvar, fevral, təbii ki, dekabr aylarıdır. Və iyun, iyul, avqust, yəni yay aylarında isə yağıntıların miqdarı çox azdır. Ona görə mütləq bu iqlim qurşağı daxilində təbii ki, yay aylarında suvarmaya ehtiyac var ki, biz kənd təsərrüfatını inkişaf etdirə bilək. Amma cənub subtropikin aralıq dənizinə baxsaq və gördüyünüz kimi bu ərazilərdə əsasən Kap dağlarının ətrafında yayılmışdır, gördüyümüz kimi. Və bu ərazilərdə də yağıntılar təbii ki, iyun, iyul, avqust aylarında düşəcək. Çünki cənub üçün iyun, iyul, avqust ayları qış aylarıdır. Yanvar, fevral, dekabr, yəni yay aylarında isə yağıntının miqdarı təbii ki, aşağı olacaqdır. Havanın temperaturuna gəldikdə yay aylarında tropik hava kütlələri təsir göstərdiyi üçün havanın temperaturu yüksək, qış aylarında isə təbii ki, havanın temperaturu aşağı olacaqdır. Həmçinin biz burada 4D, yəni subtropikin bərabər rütubətli iqlim tipini görə bilərik. Burada subtropikin kontinental iqlimi yaranmır, çünki belə deyək də daxili hissələr, yəni dardır, materikin cənub hissəsi çox dar olduğu üçün burada kontinental tip yaranmır. Ona görə Aralıq dənizindən sonra birbaşa yalnız cənub yarımkürəsi üçün xas olan subtropikin bərabər rütubətli iqlim tipi yaranır. Biz bilirik ki, materiklərin şərqində, şimalda musson yaranırdı, cənubda isə musson iqlim tipi yarana bilmir. Onun əvəzinə subtropikin bərabər rütubətli iqlim tipi yaranır. Və subtropikin bərabər rütubətli iqlim tipinə biz diqqət yetirsək, görərik ki, yalnız cənub yarımkürəsi üçün xasdır. Baxın, gördüyümüz kimi yağıntıların miqdarı il ərzində bərabər paylanmışdır və havanın temperaturu da yay aylarında daha isti, qış aylarında isə mülayim olacaqdır. Bizim digər bir materikimiz isə sonuncu materikimiz Avstraliya materikidir. Avstraliya materiki və Afrikada həmçinin qeyd edim ki, burada həm şimal tropiki, həm də cənub tropiki bu materikin kəsdiyi üçün, yəni ərazinin böyük hissəsi tropik xəttlərin arasında yerləşdiyi üçün günəş burada il ərzində tropik xəttlər arasında ildə 2 dəfə, tropiklərin üzərində isə ildə 1 dəfə zenitdə olur. Ona görə Afrikanın əsas hissələrində belə deyək, havanın temperaturu il boyu istidir və ona görə də bu dünyanın ən isti materiki hesab edilir. Avstraliya materikinə keçid etsək, Avstraliya materiki dünyanın ən kiçik materiki idi və şimal və cənub və şərq yarımkürələrində yerləşirdi. Avstraliyanın iqliminə təsir göstərən əsas əlamətlərdən biri də ilk öncə biz burada cərəyanlardan danışa bilərik.
bilirik ki, materikin qərb hissəsində Qərbi Avstraliya cərəyanı, şərq hissəsində isə Şərqi Avstraliya cərəyanı materikdə yağıntıların paylanmasına əsas təsir göstərən amillərdən biridir. Materikin qərbində yerləşən soyuq cərəyan olan Qərbi Avstraliya cərəyanı materikin qərb hissəsində səhralaşmanın baş verməsinə, yağıntıların az düşməsinə səbəb olur. Lakin materikin şərq hissəsində yerləşən Şərqi Avstraliya cərəyanı təbii ki, ətraf ərazilərdə yağıntıların daha çox düşməsinə səbəb olur. Həmçinin materikin iqliminə təsir göstərən digər bir amil isə əlbəttə ki, biz buradan nümunə kimi baxa bilərik ki, böyük su ayrıcı dağlarıdır. Böyük su ayrıcı dağları Sakit okeana gələn hava kütlələrinin nisbətən qarşısını kəsir. Ona görə də ən çox yağıntı elə böyük su ayrıcı dağlarının şərq hissəsinə düşür. Yəni bu ərazilərdə yağıntının miqdarı daha çox düşür. Lakin mərkəzi hissələr və qərb hissələrdə yağıntıların miqdarı daha azdır. Deməli, Avstraliyanın Avstraliyada yayılan iqlim qurşaqlarına biz baxsaq, materikin ilk öncə şimal hissəsində Arnhem Land və Cape York yarımadalarında təbii ki, subekvatorial iqlim yayılmışdır və Avstraliya cənub yarımkürəsində yerləşdiyi üçün bu ərazilərdə yay ayları yanvar, fevral, dekabr ayları olduğu üçün yanvar, fevral, dekabr aylarında bu ərazilərə yağıntıların miqdarı daha çox düşəcək. Lakin qış aylarında, yəni iyun, iyul, avqust aylarında isə bu ərazilərə yağıntının miqdarı az olacaqdır və qış ayları quraq keçəcəkdir. Materikin mərkəzi hissəsinə, ümumiyyətlə materikin orta hissəsinə biz diqqət yetirsək, görə bilərik ki, burada tropik iqlim geniş bir sahə tutur. Həmçinin Avstraliyanı yadda saxlayaq ki, dünyanın ən quraq materiki hesab olunur. Demək, ilk öncə materikin qərb hissəsində, burada Qərbi Avstraliya soyuq cərəyanı materikin okean sahələrində belə səhralaşmanın baş verməsinə səbəb olur və biz bilirik ki, materikin qərb və mərkəzi hissələrində daha doğrusu üzr istəyirəm, Böyük Qumlu, Böyük Viktoriya, Hibson, Sipson kimi səhralar formalaşır və havanın temperaturu il boyu istidir, yağıntıların miqdarı isə il boyu azdır. Lakin materikin şərq hissəsində isə isti okean cərəyanları, həmçinin Passat küləklərinin təsiri nəticəsində materikin şərq hissəsində deməli rütubətli tropik iqlim formalaşmışdır. Materikin biz cənub hissəsinə keçsək, materikin cənub hissəsində subtropik iqlim formalaşmışdır. Materikin qərb hissəsində subtropikin Aralıq dənizi iqlim tipi, yəni Pert şəhəri ətrafında, mərkəzi hissələrində, yəni Nallarbor düzü ətrafında subtropikin kontinental iqlim tipi, həmçinin materikin cənub şərq hissəsində isə təbii ki, bərabər rütubətli subtropik iqlim yayılmışdır ki, bu Avstraliyanın əsas iqliminə aiddir. Ona görə də Aralıq dənizi iqlim tipində, yəni materikin cənub-qərb hissəsində yağıntılar əsasən qış aylarında, yəni ki, iyun, iyul, avqust aylarında düşəcəkdir. Deməli, yay ayları olan yanvar, dekabr və fevral ayları isə quraq keçəcəkdir. Materikin mərkəzi hissələrində, yəni cənub hissələrində, Nallarbor düzənliyi ətrafında isə kontinental tip formalaşır. Bu ərazilərdə isə yağıntıların miqdarı azdır və iqlim kontinentaldır. Əlbəttə ki, belə deyək, illik temperatur amplitudu daha böyükdür. Materikin şərq hissəsində isə bərabər rütubətli iqlim tipi yayılmışdır. Bayaq da bunu göstərdik, Sidney şəhəri ətrafında əsasən və bu ərazilərdə yağıntılar il boyu bərabər paylanılır. Subtropikin bərabər rütubətli iqlim tipidir. Həmçinin Tasmaniya adası və Yeni Zelandiya adasında da biz subtropik iqlimi görə bilərik. Lakin Tasmaniya adası və Yeni Zelandiya adasında isə biz əlbəttə ki, mülayimin əsasən dəniz iqlim tipini görə bilərik ki, bu ərazilərdə yağıntılar il boyu bərabər paylanır və il boyu havanın temperaturu mülayim olaraq qeyd edə bilərik.